Dostlar salam və hər zaman kimi hər vaxtınız xeyir olsun. Ötən həftə Honor brendi Azərbaycanda bir təqdimat tədbiri həyata keçirdi və həmin tədbir çərçivəsində yeni smartfonlarını təqdim elədi. Məşhur seriyası X seriyasından 3 ədəd smartfon təqdim olundu 2023-cü il üçün. Məni də tədbirə dəvət eləmişlər və tədbir bitər bitməz sağ olsunlar yeni cihazlarını mənim üçün göndərdilər ki, haqqlarında icmal paylaşım və izləyicilərimiz də bizdən bu cihazlar haqqında icmal istəmişdi. YouTube videomuzun rəylərində yazırdılar. Biz də təbii ki, həmin rəyləri mütləq bir şəkildə nəzərə alırıq. X7A, X8A, X9A modelləri təqdim olundu. Bu 3 model arasında mənim ən çox diqqətimi cəlb edən X9A modeli oldu ki, bunu çox bəyəndim. Həqiqətən segmentinə görə çox yaxşı göstəricilərə sahibdir. Ona görə də icmalı əsasən bu cihazın üzərində quracam. Gəlin ilk olaraq hər üçünün Azərbaycanda rəsmi satış qiyməti ilə tanış olaq. Nağd alış zamanı X7A modeli 400 manata, X8A modeli 500 manata, X9A modeli isə 680 manata rəsmi olaraq satılacaq. Əslində hər üç cihazı qiymətlərinə görə giriş və orta segmentə aid eləmək olar, lakin orta segmentin qiymətləri siz də bilirsiniz ki, bahalaşıbdır. 800-900 bəzən 1000 manatın üzərində orta segmentdən smartfonlar görməyə başlamışıq. Bu üç cihaz arasında orta segmentə aid eləyə biləcəyimiz yeganə cihaz X9A modelidir. Həqiqətən bu cihazı mən çox bəyəndim. Qısa olaraq nələri var? Yəni 680 manata nələr ala bilərik? O haqqda danışaq. OLED ekran paneli var və bu ekran paneli 120 Hz-lik ekran yenilənmə tezliyinə sahibdir. 5100 mAh saatlıq batareya 40 watt sürətlə şarj olunur. Lakin buna baxmayaraq, yəni bu həcmdə olmasına baxmayaraq cihaz çox incə hazırlanıbdır. Bu barədə dizayn hissəsində detallı danışacağıq və 5G dəstəkli bir smartfondur. Snapdragon 695 çipindən istifadə edir. Eyni zamanda kamera tərəfində də 64 megapikselli bir əsas kameramız var. Yəni ümumi olaraq göstəricilər bundan ibarətdir və bunun üçün biz 680 manat ödəməliyik. Gəlin çox uzatmadan detallı icmalımıza keçid eləyək. Baxaq görək Honor'un yeni təqdim elədiyi X9A modeli nələrə qadirdir. Gəlin ənənəvi olaraq mövzumuza dizayn məsələsindən giriş eləyək. Honor X9A modeli həm ön hissədən, həm arxa hissədən kənarlara doğru bükülən bir dizaynda hazırlanıbdır. Buna görə də kənar çərçivələr çox incə qalıbdır. Yəni əlində tutanda smartfonu kənar çərçivələrin həqiqətən incə olduğunu hiss eləmək olur. Bu həm ekran tərəfinə aiddir. Ekran kənarlara doğru büküldüyü üçün ekran gövdə nisbəti çox yüksəkdir. Sanki çərçivəsiz bir smartfon istifadə edirsən. Bundan başqa cihazın özü incədir. 7.9 mm qalınlığa sahibdir və 175 gram çəkisi var. Yəni bu detallara baxanda mən heç cür təsəvvür eləyə bilmirəm ki, bu qədər incə cihazın içərisində necə 5100 mAh saatlıq bir batareya var. Həqiqətən mühəndislər bunu eləməyi bacarıblar. Mən əslində bunu çoxdan da gözləyirdim. Niyə böyük batareya həcmlərini kiçik incə cihazlara sığışdıra bilmirlər, amma bu dəfə eləyiblər həqiqətən. 175 gram çəki və 7.9 mm qalınlıq. Bu məni təəccübləndirən göstərici oldu. Bundan başqa arxa kamera bloku bu şəkildədir. Yəni qeyri-adi bir blok görüntüsünə sahibdir. Kamera hissəsində bunlar barəsində detallı danışacağım. Ümumi olaraq cihazın dizaynında arxa qapaq və kənar çərçivələr plastik materialdan hazırlanıbdır. Lakin elə də plastik olması hissini yaşatmır. Çünki mən bu arxa qapağı çox bəyəndim. Düzdür, çox minimal şəkildə üzərində barmaq izi saxlayır, lakin əldən sürüşmür və arxa hissəsinə nəzər salanda həm rəngi premium görsənir, zümrüd yaşılıdır və üzərində ulduzlu səmanı əks elətdirən detallar var. Çoxlu ulduzlar var sanki. Bu da çox fərqli bir premium görüntü yaradıbdır. Mənə görə orta segmentdə ala biləcəyimiz ən yaxşı dizaynlı cihazlardan biridir. Düzdür, müasir trend artıq 4-künc smartfonları tələb edir. Necə ki X8A modelində bu belədir, kənar hissələrinə detallı baxsanız. Lakin hələ də bu tipli cihazlara üstünlük verənlər var. Yəni ekranı kənarlara doğru əyilən cihazları sevən insanlar var. Ona görə də düşünürəm ki bu dizayn hələ ki öz uğurunu qoruyub saxlayır. Cihazın gövdəsində hər hansısa bir IP sertifikatı yoxdur suya toza davamlıq baxımından və stereo səsi dəstəkləmir. Bunu da qeyd edeyim. Lakin bir şey də nəzərə almaq lazımdır ki cihazın qiyməti 680 manatdır və bu göstəricilər də olsa həqiqətən fantastik olardı deyə düşünürəm. Bu zamanda yəqin ki qiymət qalxmış olacaqdı. 2 sim kartı dəstəkləyir. SD kart dəstəyi yoxdur. Sadəcə daxil yaddaş və lazım olanda bulud yaddaşı vasitəsilə idarə etməlisiniz cihazınızı. Barmaq izi skanı ekranda yerləşdirilibdir. 2D bir skandan istifadə edir. 3D skan deyil. Lakin normal çalışır. Nə ultra sürətlidir, nə də ultra yavaşdır. İstəsəniz Face ID-ni də aktivləşdirə bilərsiniz ki, bu da 2D Face ID-dir. Yəni üzünüzün üst skanını götürmür, sadəcə fotosunu çəkir. Onun əsasında belə deyək ki, smartfon açılması lazım olanda smartfonu açır. Ümumi olaraq mən cihaz haqqında
fikirlərimi, dizayn tərəfində fikirlərimi toplasam deyə bilərəm ki, 680 manat qiymətini nəzərə alsaq çox-çox uğurlu bir dizaynda qarşımıza çıxır. Həqiqətən gövdəsi, materialı, belə deyək, rəngi məni çox qane elədi. Bu cihazın dizaynı barəsində hər hansısa bir mənfi rəy verməyə düşünürəm ki, dəyməz. Nəzərə almaq lazımdır ki, segmentində digər cihazlar olan Samsung Galaxy A33-dür və Redmi Note 11 Pro modelləridir ki, o cihazlardan həm daha yüngüldür, həm də daha incədir. Gələk ekran məsələsinə. Bu cihazda mənim ən bəyəndiyim detal məhz ekranıdır. Çünki Honor 70-də istifadə olunan bir paneli bura yerləşdiriblər. Honor 70-də Azərbaycanda Honor'un satdığı flagman cihazıdır. 6.67 düymlü bir OLED panelimiz var. Bu panel Full HD Plus görüntü keyfiyyətindədir. 120 Hz'lik ekran yenilənmə tezliyini, 360 Hz'lik də reaksiya tezliyini dəstəkləyir. Reaksiya tezliyi nə deməkdir? Yəni, basan kimi reaksiya verə bilir. Oyunlarda bu tezlik çox vacibdir. 800 nit ekran parlaqlığı var. Segmentə görə bu çox önəmli göstəricidir. Həqiqətən yüksək göstəriciyə sahibdir bu mənada. Bundan başqa 89,9%-li bir ekran gövdə nisbətindən danışırıq ki, hardasa 90% deyə bilərik. Tamamilə çərçivələr demək olar ki, hiss olunmur öndən baxanda. Bunun da səbəbi ondan ibarətdir ki, 45 dərəcəlik bucaq altında ekran kənarlara doğru bükülür. Bu tipli cihazlarda adətən anti-udar istifadə eləyəndə, ekran qoruyucu istifadə eləyəndə ekran biraz qalınlaşır, elə də yaxşı görüntü yaratmır. Mən əslində bəyənmirəm. Ona görə də Honor tərəfi bunu nəzərə alıbdı və ekran qoruyucudan istifadə eləyibdi. Yəni şüşəni daha dayanıqlı eləyibdi. Mən oxudum, onlar Corning Gorilla Glass-ın hər hansısa bir versiyasından istifadə eləməyiblər. Özlərinin hazırladığı bir şüşəni qoyublar bura. Bu 900 megapaskal sıxlığa davamlı bir şüşədir. Yəni davamlı bir ekrandır. Həm cızılmalara, həm qırılmalara, həm sıxılmağa qarşıdır. Yəni, keyfiyyətli bir ekrandan danışırıq. Hər halda bunu özləri deyə bilər. Mən də onlara istinad edirəm. Amma istəsəniz, yenə də, mən sadəcə məsləhət kimi deyirdim, yenə də o qoruyucu örtükdən istifadə edə bilərsiniz daha uzun müddət dayanması üçün. Bundan başqa ekran TÜV Rheinland sertifikatına da sahibdir. Bu da o deməkdir ki, ekrandan gələn hansı ki zərərli ola biləcək mavi işıq dalğalarını avtomatik olaraq özü azaldır. İstəsəniz yuxarıdan Eye Comfort rejimini aktivləşdirib daha az mavi işıq dalğası qəbul edə bilərsiniz. Mən demək olar ki, bütün cihazlarımı Eye Comfort rejimində istifadə edirəm və sizlərə də məsləhət görürəm. Cihazın önəmli texniki detallarından biri də NFC dəstəyinin olmasıdır. Bu dəstək sayəsində siz Google Pay-i aktivləşdirib təmassız ödənişləri həyata keçirə bilərsiniz bu Honor cihazı vasitəsilə. Niyə həmişə bunu xüsusi olaraq vurğulayıram? Çünki Honor artıq özü müstəqil bir brenddir. Huawei-dən ayrılıbdır. Google-la birbaşa işləyə bilir. Google-un yenilənmələrini, təhlükəsizlik update-lərini ala bilir və bütün Google-un rəsmi servislərini özündə təqdim edir. Qutudan da Android 12 ilə çıxır. Əslində 2023-cü il istehsal bir cihaz olduğu üçün mən düşündüm ki, bu cihaz qutudan Android 13 ilə çıxar. Lakin Android 12 ilə çıxdı. Böyük ehtimalla Android 13-ə verəcəklər. Lakin Honor-un bu istifadəçi interfeysindən, əməliyyat sistemindən məhsul olan mühəndisləri biraz sanki bu mənada gecikirlər. Honor X9A modelində oyunları orta qrafikada oynamaq mümkündür və rahatlıqla idarə edə bilərsiniz. Əgər flagman almağa imkanınız yoxdursa oyun oynamaq üçün, çünki 120 Hz-lik bir sürətli yenilənmə tezliyinə malik ekranı var. Eyni zamanda oyun üçün 360 Hz-lik reaksiya tezliyi var ki, bu da oyunlarda sizə faydalı olacaq və əlavə olaraq da 5100 mAh-lıq bir batareyası var ki, uzun müddət oyun oynamağa imkan verir və bunun da yanında Snapdragon 695. Rəqib cəhbəsində nə var? Məsələn, Redmi-yə baxanda görürük orada Helio G96 MediaTek prosesor var. Mənə görə Snapdragon 695, mənə görə yox, elə göstəricilərə görə də Helio G96 prosesorundan daha yaxşıdır. Ona görə də Android 12 ilə qutudan çıxmasından başqa demək olar ki, texniki tərəfdən də hər şeyindən razı qaldım yeni Honor X9A modelinin. Gəldik kamera məsələsinə, qısa olaraq buna da şərh verək. Ön tərəfdə 16 megapikselli f2.5 diafram göstəricisində bir ön kameramız var. Bu kameranı test elədim. Çöldə, təbii işıq altında həm portret rejimində, həm sadə rejimində fotolar çəkdim. Özünüz ekranda görürsünüz. Mənə görə çox yaxşı çəkdi bu fotoları və bu fotolara OLED ekranda baxanda həqiqətən rənglər çox təbii və canlı görsənir. Təbii işıq altında performansını çox bəyəndim. Süni işıq altına keçməmişdən öncə ofis daxilində yenə də çöldən düşən işıq qarşısında bir foto çəkdim. Yenə ekranda özünüz görürsünüz və bir də ağ ledlərin əhatəsində zəif işıqlandırılmada foto çəkdim ki, onda da keyfiyyət bu cür alındı. Yenə də dəyərləndirməni sizlərin öhdəsinə bıraxıram, amma ümumi olaraq ön kamerasından mən razı qaldım deyə bilərəm. Yəni segmentə görə normaldır. 1080p 30 kadr saniyə sürətlə də videoları qeydə ala bilir. Arxa hissədə 3 kameramız var. Kamera bloku simmetrikdir və elə də böyük çıxıntısı yoxdur. Yəni narahat edə biləcək bir səviyyədə çıxıntıya sahib deyil. Bu
kameralardan biri əsas kameradır, 64 megapiksel f1.8 diafram göstəricisində. Digər iki kameradan biri dərinlik kamerası, bir də geniş bucaqlı kameradır ki, müvafiq olaraq göstəricilərini ekranda görürsünüz. Burada iş düşür əsasən əsas kameranın üzərinə. Bu kamera vasitəsilə çox yaxşı gecə fotoları çəkmək olur. Yenə də dağüstü parkda nümunələri sizlərə təqdim edirəm. Məsələn, bu məscidin şəkli mənim çox xoşuma gəldi. O ağ işıq olan detallara nəzər salanda görmək olur ki, işıqları elə də partlatmır. Yəni piksellər ağarmır. Bu mənada mənim xoşuma gəldi gecə fotoları. Eyni zamanda arxa kamera vasitəsilə pikseli çox olan fotolar da çəkdim. 64 megapikselin gücündən istifadə edib. Burada da təbii rəngləri, dolğun rəngləri görmək oldu. Bu mənada mənim çox xoşuma gəldi arxa kameranın ümumiyyətlə foto performansı. Bəs portret şəkilləri necə çəkilir? İnsan gövdəsini necə ayırd edə bilir? Gəlin ona da nəzər salaq. Nihadın başı bildiyiniz kimi çox saç var başında və bu başdan istifadə eləyərək biz bütün detallara nəzər sala bilirik ki, həqiqətən belə bir qarışıqlıq içində arxanı bulanlıq eləməyə bacarıb. Düzdür, bəzi detallarda yenə də bulur olan hissələr var, lakin segmentə görə normal bir performans ortaya qoyur. Portret olmayan şəkildə yenə ekranda görürsünüz. Ümumi olaraq video tərəfində isə yenə də 1080p 30 kadr saniyə sürəti də görür ki, bu da Snapdragon 695 ilə bağlı olan bir məsələdir ki, ən azından 4K 30-u verə bilmir. Maksimum 1080p 30 kadr saniyə sürət. Ekrandan sonra bu cihazda məni ən çox məmnun edən ikinci detal bataryası oldu. Əvvəldə də bunu qeyd elədim. 7.9 mm incəliyində olan bir cihaza 5100 mAh-lıq bataryanı qoymağı bacarıblar. Bu çox ciddi rəqəmdir. Yəni 5000-də yox, 5100 və 40 wattlıq sürətli enerji yığmanı dəstəkləyir. Buna görə məncə segmentdə ən çox satılan cihazlardan biri olacaq. Çünki normal istifadə zamanı 2 gün enerji saxlaya bilir. Bu çox önəmli bir detaldır. Adətən 2 gün enerji saxlayan cihazı biz daha qalın təsəvvür eləyərdik. Lakin Honor mühəndisləri bunu bacarıblar. Düzdür, aktiv istifadə zamanı daha az saxlayacaq. Mən 11 saata da 10 saata da bunun bataryasını bitirə bilərəm. Amma normal istifadədən söhbət gedirsə, rahat saxlayacaq uzun ömürlü bir bataryası var. Məncə bu detal çox önəmli idi. Nəzərə alsaq ki, ekranı 120 Hz adaptiv formada tənzimləmək olur və ekran keyfiyyəti də Full HD Plus-dır. Buna görə də həqiqətən bu batarya məsələsində çox irəli gediblər bu cihazda və yaxşı bir göstərici ortaya qoymağı bacarıblar. Ümumi olaraq fikirlərimi toplasam, əslində bu cihaz haqqında mənfi rəy vermək biraz çətin oldu. Çünki bütün detallara həssas yanaşıblar. Bataryası yaxşı idi, ekranı çox yaxşı idi, texniki imkanları normaldı, dizaynı mənim xoşuma gəldi, kamerası normal idi. Yəni hər hansı bir detallı tapıb oradan mənfi fikir söyləmək çətin oldu. Sadəcə bəzi məqamlar oldu ki, suya toza davamlı sertifikatı olsa daha yaxşı olardı. Stereo səsi dəstəkləsə əla, ideal olardı. Kamera tərəfində heç olmasa 1080p 60 kadr saniyə sürət olsa daha da faydalı olardı deyə düşünürdüm. Amma ümumi olaraq fikirlərim ondan ibarətdir ki, qiyməti və performansını nəzərə alanda çox iddialıdır və rəqiblərini qabaqlayacaq deyə düşünürəm. Təbii ki, başqa seçimlər də var. Heç bunlar haqqında danışmadıq. Burada X8A modeli və X7A modeli var idi. X8A modeli daha çox 4-künc dizaynlı smartfonları sevənlər üçün ideal seçim ola bilər. Məsələn, bunun ekranına baxın. Ekran çərçivəsi çox incədir və dizaynı həqiqətən çox gözəldir. Rəngi premiumluğu hiss elətdirir. Ümumiyyətlə, bu cihazların daha doğrusu rənglərinə çox önəm veriblər və X8A-nın da əsas kamerası X9A-dan yüksəkdir, 100 megapikseldir. Lakin texniki hissədə X9A-dan geri qalır. Bir də ailənin ən kiçik üzvü var ki, daha ucuz qiymətə, daha aşağı qiymətə satılır 400 manata, amma bu segmentdə yenə də iddialı cihazlardan biri ola biləcək. Ön hissəsində kamera çıxıntılı bir formada yerləşdirilibdir. Amma hər halda mənim seçimim nədən yana olardı? Mən yenə də biraz pul topalayıb X9A-nı alardım. Həqiqətən çox xoşuma gəldi. Rəy bölməsində söz sizdədir. Fikirlərinizi bölüşün. Bu cihazları necə dəyərləndirirsiniz və həmişəki kimi kanalımıza abunə olub bildirişləri açmaq da yaddan çıxmasın və bir məsələ də var. İstədiyiniz başqa bir cihaz varsa, rəy bölməsində bölüşün, onu tapıb bu studiyaya gətirəcəm. Hey! Sağda gördüyün bu videoda sənə maraqlı ola bilər. Məncə mütləq izləməlisən. Kanala abunə olmaqsa yaddan çıxmasın.